Ya Allah. Təlimimizin ikinci günü. Fərid qan eləyir dərsdə maşallah. Baxın, baxın, bu da bizə bax döngəmizə bax. Fəridin döngəsinə görək. Bəh, bəh. Hələ bir maşallah 100 ilin şoförüdür. Düppədüz bax Fərid düşdü istədiyimiz yerə. Sürən oğlan başqa şeydir də. Hə, Fərid? Yavaş yavaş. Hə, əlbəttə ki, yavaş yavaş. Birdən beşə, beşdən oraya. Bir. Birinci gün qorxumuz nə idi? İndi gör nədir. Görsən fərq nə qədərdir. Bu belə bir şeydir ki, bu çoxlu praktika tələb eləyir, sürməyi tələb eləyir, əl yatmaq. Amma ikinci dərsə görə maşallah olsun, üzvə demək olmasın, qəşəng, əla. Bax, abqon elədi Fərid. Power uyandır sağa, yavaş-yavaş sağa meyillə. Bax, adam keçir, onu da buraxırıq. Qabaqdan sağa getsin. Ver qabağa asta-asta. Piyada keçidini keçir balaca. Azaldırsan, baxırsan soldan gələnin var, yoxdur. Aha. Və düppədüz düzəldəlik. Əhsən. Əhsən. Maşallah. Fərid, əla. Çox tərifləməyim daha səni. Sonra deyərsən ki, ikinci dərsdən mən öncə professional şoferəm. Amma ki, göz qabağında da, inkişafımız göz qabağında. Uğurlar bundan da artıq olsun inşallah.